Salam millət, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram dostlar. Hər birinizi Binalarınız kanalında xoş gördük. Deməli dostlar, bu günləri trade olacaq, amma fərqli olacaq dostlar. Çünki biz marafon keçirdirik. Hal-hazırda mən 1738 dollar burdan çıxarış vurmuşam ki dostlar, göstərirəm buralarda sizə. Balansda tam olaraq 5000 dollar pul qalsın və bu 5000 dolları biz eləyəcəyik 10000 dollar. Dostlar, marafon keçirdəcəyik, bunu biz hissələrə böləcəyik və hissə-hissə videolarla paylaşacağıq dostlar. Ona görə də kanala abunə olmaq və izləmək lazımdır ki, həmin videoları görəsən. Əgər sən daha sonra bu videoya baxırsansa, növbəti videolara baxa bilərsən. Yəqin ki, artıq marafonlar buradadır. Amma sən indi baxırsansa dostum, marafonları gözləməyə davam eləyirsən. Zəhmət olmasa bir şərh bildirərsən və videonu bəyənərsən. Abunə olduğun üçün sənə təşəkkür edirəm. Deməli dostlar, treydimizi eləyəcəyik. Hal-hazırda 5 dəqiqəli yox. Keçirdirəm mən bunu 2 dəqiqəyə. Çoxdan məni izləyənlər bilir ki, mən 2 dəqiqədə çox vaxt trade eləyirəm. 3 dəqiqəliyə də atıram, amma videolar çəkəndə dostlar çox vaxt 2 dəqiqəlikdə trade edirəm. Hal-hazırda bizdə funt dollarda belə bir vəziyyət var. Dostlar, bu mövzuları öyrənmək istəyənlər üçün bizim əlbəttə ki, akademiyamız da var. İstəyənlər üçün deyirəm, kim məlumat almaq istəsə Instagrama yaza bilər və hazır siqnal verən botumuz da var. Bot nədir? Bot da bizim kimi bir şeydir, sadəcə əvvəlcədən proqramlaşdırılıb. Lazım olan yerdən sizə siqnal verir, siz həmin yerdən siqnala girirsiniz. Pisə qutardı getdi. Köməkçi bir vasitə kimi istifadə eləmək olar. 100 dollarlıq əməliyyat açacağam mən. Gəlin buradan aşağı əməliyyat açaq. Birinci əməliyyat riskə atılır. Burada mən yenə də tuturam həmin bu mövzunu. Yuxarıdan aşağı bizdə trend gedir. Gözəl bir konsolidasiya var. Burdan aşağı düşüşü gözləyirəm. Əgər qiymət yuxarı gedərsə, əlbəttə ki, yuxarıdan açacağım. Burada belə bir W hərfi yazıla bilər. Həmən W hərfinə görə mən aşağı girirəm. Bunu elə bir ki, güzgü formasında biz bu tərəfə də qoya bilərik və görə bilərik ki, yenə də eyni şey burada raketə kimi aşağı gedə bilər və yuxarı sonradan davam eləyə bilər. Hələ ki, biz aşağı əməliyyat açmışıq, görək əməliyyatın sonu necə yekunlaşacaq. Əgər minusdan olarsa, yenə də biz sığorta əməliyyatımızı açacaq, dostlar. Ümumiyyətlə, belə videolar sizə maraqlıdırmı dostlar? Geri dönüş eləmək lazımdır ki, mən də sizin üçün marafon videoları çəkim. Marafon videoları dostlar həftədə ən azı 2 dəfə, 3 dəfə paylaşılır. Yəni belə videolar, tez-tez videolar görmək istəyirsinizsə, dəstək olmaq lazımdır. Videolar daha çox baxış yığsın ki, mənim də həvəsim olsun nəsə eləməyə. Motivational video çəkilib dostum, əgər baxmamısansa, bu videonun önündəki video baxa bilərsən və yaxud da ki, videonu buralarda saxlayacağam. Keçid alıb burdan da baxa bilərsən. Maraqlıdır, əziyyət çəkilib dəstək olmaq lazımdır. Deməli belə. Hələ ki belə bir situasiyanın şahidi oluruq. Bura biz nə edə bilərik? Bura biz gözəl bir xətt ata bilərik, horizontal bir xətt ata bilərik. Həmən bu, bir də burada dayanma var. Görürsənmi dostum, aşağıda bizdə dayanma var. Bax, buralarda dayanma var və qiymət buralara gəlsə, burdan çox gözəl bir langavo əməliyyat açmaq olar. Yəni yuxarı, 82 dollar biz qazandıq. Bizim burdan pulumuz çıxandan sonra dostlar, artıq 5000 dolların üstündə nə olsa, deməli bizim qazancımız olacaq. Hal-hazırda 82 dollar qazanmışıq. Bu balansı hələ ki bizim hesabımızdan silməyiblər. Çıxarışı vurmuşuq, hələ ki nəzarətə alınıb. Hal-hazırda video çəkəndə çıxarış vurdum, mən videoda gördüm. Gözləmək lazımdır hal-hazırda. Gözləmək lazımdır ki, bu şamımız bizim gəlsin buralara dəysin. İdeal bir şəkildə əməliyyat açmaq olar burdan. Amma risk eləmək istəyənlər əvvəlcədən buralardan artıq risklərə başlaya bilərlər. Çünki burada da bizdə dayanma var və bura gələndə reaksiya verəcək. Görək burada nədə reaksiya verdi? Bax, burada reaksiya verdi. Görürsünüz, burada dayanma var və burdan reaksiya verilib. Həmən o reaksiyaya uyğun qiymət biraz konsolidasiya elədi yuxarı. Gəlin burdan bir dənə də biz aşağı açaq, risk eləyək. Biraz fırıldaq gələk bazara, belə deyirlər. Çünki buradan mən hələ qiymətin bura gəlməyini gözləyirəm. Yəqin ki, burada olan korreksiyaya davamlı yuxarı getməz. Bir dənə də aşağı gəlsə, buradan bir dənə də long əməliyyat açıb, məncə videonu yekunlaşdırmaq olar, çünki normal gəlirimizi əldə eləmiş olacağıq. Deməli, biz bir əməliyyat açmışıq, 82 dollarımız var. Hər videoda da, dostlar, həmən summanı mən Azərbaycan manatına çevirəcəm, göstərəcəm ki, sizə nə qədər eləyir. Burada da 2 dəqiqə əməliyyat aşağı açılıb, gözləyə görə əməliyyatın sonu necə yekunlaşacaq. Deməli, bilməyənlər üçün demək istəyirəm, burada belə bir pəncərə açılır.
Həmən bu pəncərədə siz öz əməliyyatınızı bağlaya bilirsiniz. Xeyirlə və yaxud da ki, ziyanla. Hal-hazırda mən əməliyyatımı bağlasam, heç nə mənə düşməyəcək, ziyana gedəcəm. Burada isə mən 27 dollar ziyana gedirəm. Bayaqkında 0 dollar idi, yəni başa-baş bağlama olurdu. Burada isə dostlar, mən hal-hazırda əməliyyatı satsam, 27 dollar minus gedəcək, qalan pul mənim balansıma gələcək. 100 dollardan 27 çıxırsınız və qalan pulu üstünə artıq satmaq olmaz. 15 saniyəmiz qalır, hələ də ki, bizim əməliyyatımız elə açdığımız yerdədir. Gördünüz, sonuncu saniyələrdə nə eləmək istəyirlər? Minus olacaq yəqin ki, son saniyə. Ebiyo minusa getdik. Burada uşaqlar alınmadı bizdə, çünki qiymət artıq buradan qayıtdı. Görürsünüz, biz bura kimi fırıldaq gəlmək istədik, o bizə fırıldaq gəldi, yəni başımıza oynaşdı. Gəlib çatmadı. Ebiyo, bizdə burada minus oldu. Hal-hazırda burada heç nə eləmirəm mən. Bura bir dənə zınqrov işarəsi qoyacam ki, qiymət birdən buralara gəlsə, bizə bir xəbərdarlıq olsun. Saxlayın. Vəsəl. Bura gələndə bizə bir xəbərdarlıq olsun. Əla. Keçək biz başqa bir valyutaya baxaq. Aha, burada bizdə əlbəttə ki 200 dollarla mən aşağı 300 dollarla hətta aşağı açacağam. Çünki uşaqlar bayaqki əməliyyatım mənim minus gedib, mən burada martingale-dan istifadə edirəm. Əməliyyat nəyə görə aşağı açdım? Çünki dostlar, burada belə bir M hərfi görürəm, burada konsolidasiya və aşağı düşüş gözləyirəm. Gözləyə görə əməliyyat necə yekunlaşır? Sonra videomuzu davam edərik. Məqsəd varsa uğur qaçılmazdır. Milyon birisi sən uğur aparır. Hər yerdə bir nömrə, bizi izləyən hər kəs nəsə qazanır. Trade balance, qalxır günü-gündən. Binary futures, oradan buradan hər isimdən. Hələ çox görəcəksiz uğurları. Milyon irəsiz qoyudan bunları. Deməli, millət, artıq 5 saniyə qalır və bizdə mükəmməl bir plus əmələ gəlir. Dostlar, biz burada hal-hazırda mən hesabladım. Biz burada 228 dollar pul qazandıq o pişi. Yəni, burada bizdə bir dənə minus var, 4 dənə plus var. Hesablaya bilərsiniz. 228 dollar məndə çıxdı. Bunları bir-birinin üstünə gəldim və 100-ü çıxdım ondan. Dostlar, bunu isə biz vururuq hal-hazırda manata 1.70-ə. 1.70 bərabərdir. 387 manat pul elədi dostlar. Bu isə marafonda əla bir puldur və marafonu bu günlük yekunlaşdırmaq istəyirəm. Marafon videoları uzun olmur, ona görə yazmayın ki, uzun olsun. Marafon videoları qısa olur. Dəstək nə qədər gəlir, o qədər tez-tez marafon videoları gəlir. Çünki məqsədimiz 10.000 dollara gedib çıxmaqdır. Aha, görürük ki, videonun artıq sonuna yekunlaşmağa yaxın. Görürük ki, dostlar, bizim balansımız artıq 5.228 dollardır. 5.228 dollar. Belə bir balansımız var. Məqsədimiz 10.000 uşaqlar, videoya dəstək oluruq. Bütün linklər aşağıda. Bütün müraciətlərimizi Instagrama eləyirik. Hamınıza uğur və nailiyyətlər və bolca keş arzu edirəm. Hələlik.